Əvvəlcə qonaqlar İmmumi Lider Heydər Əliyevin Naxtəvan şəhərinin mərkəzində əzəmətlə ucalan abidəsini ziyarət edib, ulu öndərin xatirəsini dərin ehtiramla yad ediblər. Sonra Heydər Əliyev muzeyi ilə tanış olan qonaqlara burdakı eksponatlar barədə ətraflı məlumat verilib. Diqqətə çatdırılıb ki, daha şəxsiyyətin şərəfli ömür yolu hər bir Azərbaycan vətəndaşı, xüsusilə gənc nəsil üçün əsl həyat məktəbidir. Muzeydə ulu öndərin gənclərlə çəkilən fotoşəkilləri, eyni zamanda gənclərlə bağlı qəbul etdiyi qərarlar qonaqlar tərəfindən maraqla iznəlib. İmmumi Lider Heydər Əliyevin Aqlaq Aq gənçlik illərinə həsr olunan güşədə qonaqların marağını çəkib. Ziyarətçilər muzeydən dərində təəssüratlarla ayrılıblar. Səfər çərçivəsində qonaqlar Naxtəvan şəhər gənclər mərkəzində də olub, Azərbaycan Respublikasının Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyevlə görüşüblər. Cəbi Quliyev bildirib ki, Naxtəvan müxtar respublikası Gənclər Fondu da 2018-ci ildən başlayaraq gənclərin biliy və bacarıqlarının inkişafı, könüllü fəaliyyətin təbliğə məqsədi ilə müvafiq qanunvericiliyə uyğun olaraq könüllü fəaliyyətə həyata keçirir. Hazırda fondun könüllülük proqramı üzrə iştirakçılar sayı 500-ə yaxındır. Fond bütün gənclərin milli mənəvi dəyərlərimizə sadaqət, ətraf mühitə qayğı, ekoloji, cəmiyyət həyatında aktiv könüllülüyün kimi formalaşması üçün əlindən gələni edir. Könüllülər səfəal təmsilçilər kimi son illərdə Muxtar Respublikamızda mühüm tədbirlərin reallaşdırılmasında yaxından iştirak edirlər. Fond tərəfindən Muxtar Respublikada aidiyyəti qurumlarla birgə ekologiyamızın və təbii sərvətlərimizin qorunması istiqamətində maarifləndirmə missiyasını həyata keçirən ekoloji könüllüləri, sosial sahədə xidmət göstərən, içində olduğumuz sosial münasibətlərin ayrılmaz parçasına çevrilən sosial könüllülər, vətəndaşların işinin asanlaşdırılmasına təmənnasız olaraq yardım edən səyyari dövlət qulluğuna xidməti könüllüləri, layihələri uğurla icra edilir. Sosial könüllülər ahal və ya sağlamlıq imkanları məhdud vətəndaşları ziyarət edir. Onların evlərində və həyat yanı sahələrində abaddlıq və təmizlik işləri aparır. Bayram və xüsusi günlərdə həmin kateqoriyadan olan insanlar üçün bayram tədbirlərinin, gəzintilərin təşkilində, onlara bayram sovqatlarının aparılmasında iştirak edirlər. Ekologiya könüllüləri isə maarifləndirmə işləri aparır, ağac əkmə kampaniyalarında, təmizliyi aksiyalarında fəal iştirak edir. Ekoloji monitorinqlər zamanı təcrübə toplayaraq bilik və bacarıqlarını artırırlar. Könüllü təşkilatlarının rəhbərləri ilə görüşdə Azərbaycan Muxtar Respublikasından Gənclər Fondu və Azərbaycan Könüllü Təşkilatları İttifaqı arasında əməkdaşlıq haqqında memorandum imzalanıb. Memorandumu Gənclər Fondundan icraçı direktoru Cəbiquliyev və Azərbaycan Könüllü Təşkilatları İttifaqının sədri Tural Hümbətov imzalayıblar. Sonra Azərbaycan Könüllü Təşkilatları İttifaqının sədri Bakı şəhər halqa Könüllülər proqramının rəhbəri Tural Hümmətdov bildirib ki, bu gün ölkənin bütün könüllü təşkilatlarını bir ittifaqda birləşdirən təşkilatla əməkdaşlığa başlayırıq. İmzalanan anlaşma memorandumu könüllülər üçün tədbirlərin daha kütləvi, fərqli forma və məzmunda keçirilməsi istiqamətində yeni bir platformadır. Bu memorandum könüllülük sahəsində uğurlu, faydalı əməkdaşlığın qurulması üçün möhkəm təməl olacaq. Sonra Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümünə həsr olunan Azərbaycan könüllüləri arasında nə, harda, nə zaman intellektual oyunu Respublika birinciliyində birinci yerə layiq görülən Nakhıçivan Muxtar Respublikası komandasının üzvlərinə sertifikatlar təqdim edilib. Memorandumun imzalama mərasimində Aqrar İnkişaf Könüllüləri İctimai Birliyinin sədri Camran Əliyev, Turizm Könüllüləri İctimai Birliyinin Araşdırmalar və İnkişaf Departamentinin rəhbəri Mirkənan Mənsurzadə, Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının şöbə rəhbəri AFFA və Avropa 2020 Könüllülər proqramının meneceri Yusuf Fəliyev, Nəqliyyat Könüllüləri proqramının koordinatoru Nihad Quliyev Bir könüllü tələbələrin əməkdaşlığı ictimai birliyinin sədri Elnur Mirzazadə, Səlis könüllüləri ictimai birliyinin sədri Xudaverd Quliyev, Azərbaycan diaspor könüllüləri proqramının koordinatoru Bəxtiyar Rəhimov, Regional İnkişaf İctimai Birliyinin könüllülərlə iş üzrə mütəxəssisi Nərgiz Qurbanova Gənc könüllülər ictimai birliyinin regionlarla iş üzrə koordinatoru Pərvin Qasımov və Naxçıvanlı könüllülər də iştirak edib. Qeyd etdik ki, anlaşma memorandumunun əsasən tərəflər ikisi ilə arasında öz səlahiyyətləri daxilində ölkədə könüllülük hərəkətinin inkişafına təkan verilməsi, gənclərə könüllülük prinsiplərinin aşılanması, onların könüllülük fəaliyyəti əsasında gələcək karyeralarının qurulmasında dəstək olunması üzrə əməkdaşlıq edəcəklər. Sonra Gənclər mərkəzində Naxçıvanlı könüllülər üçün könüllülük fəaliyyəti istiqamətində 3 müxtəlif Mövzuda təlimlər keçirilib. Könüllü təşkilatların rəhbərlərinin Muxtar Respublikaya səfərinin ikinci günündə Naxta Dövlət Universiteti ilə tanışlıq olub. Yeni Azərbaycan Partiyası Universitət şəhərçiyi ərazisi ilk partiya təşkilatının sədri Arz Abdullayev qonaqlara ali təhsil ocağında yeni və müasir dizaynda inşa olunan korpuslar və universitet fakültələrində tələbələrin rahat təhsil almaları üçün yaradılan hər tərəfli şəraitlə bağlı ətraflı məlumat verib. Universitetin yeni istifadəyə verilən tibb fakültəsi ilə tanışlıq zamanı könüllü təşkilatların rəhbərləri histologiya, anatomiya Mülayim simulyasiya, kompüter otağı və digər otaqlarla bağlı məlumat aldıqlar. Universitetdə tanışlıq zamanı Beynəlxalq münasibətlər korpusunda olan qonaqlara burdakı diplomatiya mərkəzi, məhkəmə ekspertizası və kriminalist laboratoriyası barədə müfəssəl məlumat verilib, onları maraqlandıran suallar aydınlıq gətirilib. Daha sonra təşkilat rəpelləri digər korpusları da ziyarət ediblər. Mənim e, diqqətimi daha çox cəlb edən məs tibb fakültəsi oldu. E, Həmçinin əldə etdiyimiz məlumatlara əsasən e, tibb fakültəsində hər il 2 də yaxın xarici tələbə də təhsil alır. İran, Türkiyə, Afrika və digər şəhər və ölkələrdən tələbələr bura təhsil almağa gəlirlər. Müxtəlif buranın laboratoriyaları mövcuddur. Eyni zamanda stomatologiyadır, əcə aclıq ixtisası üzrədir. Müxtəlif yaradılmış şəraitlərlə tanış olduq və Naxçıvanda təhsil alan tələbələrin dünyə ölkədə də, dünyada da əldə etdikləri uğurlarla tanış olduq. Könüllü təşkilatların rəhbərləri tələbələrlə görüşə bilər. Yeni Azərbaycan Partiyası Universitet şəhərciyi ərazi ilk partiya təşkilatının sədri Arzu Abdullayev bildirib ki, Muxtar Respublikada könüllü gənclərin, o cümlədən tələbələrin könüllülük proqramına cəlb edilməsi diqqətə saxlanılır. Onlar bir sıra xidmət sahələrində könüllü olaraq iştirak edir və layihələr hazırlayırlar. Könüllü təşkilatlarının rəhbərləri ilə görüş də bu sayda atılan addımlara stimul verəcək və Naxçıvan gəncləri öz layihələri ilə nəinki Naxçıvan Muxtar Respublikasında, hətta Respublikada da uğurla iştirak gedərək nailiyyətə əldə edəcəklər. Azərbaycan könüllü təşkilatları ittifaqının sədri, Bakı şəhər halqası könüllülər proqramının rəhbəri Tural Hümbətov və digər çıxış edənlər naxçıvanlı gənclərin Azərbaycan Respublikası Gənclər Fondu ilə əlaqələrini genişləndirməyə, onların ölkə səviyyəsində bir neçə təşkilatla birgə fəaliyyət göstərməyə və yeni layihələrlə uğur qazanmağa dəvət ediblər. Bizim məqsədimiz tək paytaq könülləri deyil, eyni zamanda region könüllülərinin də inkişafıdır sosialçı burada Naxtəvan könüllərinin, Naxtəvanın olan könüllərin inkişafı bizim üçün vacibdir. Çünki uzun müddətdə bloka da şəraitində yaşamışdı. Amma bu sahədə, bu ərazidə olan könüllərin inkişafı ölkəmizin inkişafı üçün, ölkəmizin, ölkəmizdə gənclərin inkişafı üçün çox vacib amillərdəndir və təsadüfi deyil ki, müraciət etdik və bu sahədə könüllərlə bağlı məsalan Muğtari Süqası Gənclər Fondu ilə birgə memorandum imzalandı, əməkdaşlıq memorandumu və məqsəd ondan ibarətdir ki, keçərlən müxtəlif layihələrdə artıq Naçivan könüllərinin iştiraki təmin ediləcəkdir. Müxtəlif layihələrə onlar çıxış gələcəklər. Bu həm yerli, həm beynəlxalq layihələrdir və könüllülərimiz birgə inkişaf edəcəklər. Naçivan könülləri tək Naçivan könülləri olaraq deyil, eyni zamanda onlar Bakıda keçirilən tədbirlərdə iştirak edəcəklər. Digər regionlarda keçirilən tədbirlərdə iştirak şansı qazanacaqlar. Digər regiondan olan gəncləri, könülləri tanıyacaqlar və ümumilikdə bir böyük şəbəkə, Azərbaycan könüllüləri şəbəkəsi qurulmuş olacaqdır və sözsüz ki, Naftxivan könülləri də burada mühüm rol oynayacaqdır. Əminəm ki, səfərin nəticəsində Naftxivan müxtar respublikasında mövcud olan könüllü təşkilatlarda, könüllü hərəkətlərdə gənclərin müxtəlif sosial qruplarının fəaliyyəti daha da genişləndiriləcəkdir və Bunun üçün zəmin var, mövcuddur. Azərbaycan Respublikasının Gənclər Fondunun daimi və davamlı şəkildə Naxçıvan gəncləri üçün müxtəlif imkanlar yaratmaqdadır. Fondun dəstəyi ilə Naxçıvanda müxtəlif fəaliyyətlər, forumlar, döşərgələr, tədbirlər keçirilir və bu da çox sevindirici haldır. Bizə səb edirik ki, ıı, Naxçıvan gənclərinin ölkəmizdə həyata keçirilən yəni, gənclərlə bağlı tədbirlərdə, fəaliyyətlərdə inteqrasiyası çox müsbət amildir. Xüsusən də Naxtəvanın uzun illər blokadada vaxtının yəni, keçməsinə nəzər alaq. Naxtəvan gəncləri nə qədər çox digər regionlarımızla, yollarımızda, bölgələrimizdə keçirilən tədbirlərdə fəal iştirak etsələr, o qədər də yaxşıdır, o qədər də müsbətdir. Bu istiqamətdə fəaliyyətlər davam edindən sonra da həyata keçiriləcəkdə hesab edirəm ki, burada keçirilən səfərlərimizin nəticəsi olaraq da mövcud olan əlaqələr planlaşdırılan tədbirlərin sayı daha da genişləndiriləcəkdir. Mahmud Hüseynov, Ərhan Novrusov, xanım Rüstəmzadə, Rəşad Hüseynov, Toral Qurbanov xəbərlər.